Aslan müəllim də bilir ki, Qəbələ standart vəziyyətləri çox yüksək səviyyədə yerinə yetirir. Azərbaycanda yəni ən yaxşı standart vəziyyətləri Şəxsən, istifadə eləyə bilən və yaxud da ondan da daha çox bəhrələnən klublardan biridir. Biridir. İki nəfər, iki klub var. Bir Inter, bir Qəbələdir. Bunları maksimal yerinə yetirir. Məsələn, biz oynayanda Barani yani attığı out 5 dəqiqə oynayanlar insan həll eləyir yani. Çətinlik yaradır. Arxa dirəyə bu dünyada, dünyada nəinki Azərbaycan, bu dünyada təkdən-tük olan bir şeydir ki, belə insanlar təkdən-tük gəlir. Neftçi ilə Qəbələ oyununda belə deyir ki, Neftçi arxa enləşmişdi, 3 dənə vurub Bakıya, rahat gedir. Ceyhun sözünə qüvvət olsun, ölü maşınıdır, nə bilim, paltar dikən maşınıdır, toz soğuran maşınıdır, nə maşınıdır, bilmirəm. Sadəcə, indi göz qabağındadır. Yəni biz gol vurduq saymadılar belə şey. Bunlar boş şeylərdir. Yaxşı hazırlaşmamışdılar oyuna. İstədiyiniz kimi də darmadağın olundular. Həqiqətən də Qəbələ standart vəziyyətlərini yani, maksimal olaraq bu oyunda yerinə yetirə bildilər.